Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün İtaliya Parlamentinin Aşağı Palatası olan Deputatlar Palatasının Xarici Əlaqələr Daimi Komissiyasında Ermənistan və Azərbaycan arasında razılaşmaların yerinə yetirilməsi vəziyyəti haqda qətnamə qəbul olunub. Sənəddə Ermənistan və Azərbaycan arasında 10 illiklərdir davam edən münaqişəyə son qoymaq məqsədi ilə 9 noyabr tarixində Azərbaycan Respublikası, Ermənistan Respublikası və Rusiya Federasiyası dövlət başçıları tərəfindən 3 tərəfli bəyanatın imzalandığı və bəyanatdan irəli gələn öhdəliklərin yerinə yetirilməsi məqsədi ilə hər üç tərəfin nümayəndələri arasında cümlədən yüksək siyasi səviyyədə nəqliyyat və kommunikasiya mövzuları da daxil olmaqla bir neçə dəfə müzakirələrin keçirildiyi qeyd olunub. Qətnamədə Azərbaycan tərəfinin üç tərəfli bəyanatdan irəli gələn öhdəliklərini yerinə yetirdiyini, müharibədən əvvəl və müharibə zamanı tutulmuş bütün erməni hərbi əsirləri qaytardığını bildirdiyi qeyd olunub. Azərbaycan tərəfində saxlanılan ermənilərin məhz 9 noyabr tarixli bəyanatın imzalanmasından sonra həbs olunduğu vurğulanıb. Qətnamədə eyni zamanda İtaliya hökuməti qarşısında ərazilərin minalardan təmizlənməsi əməliyyatlarını asanlaşdırmaq məqsədi ilə tərəfləri konstruktiv fəaliyyət göstərməyə dəvət etməsi və bu xüsusda minalanmış ərazilərin xəritələrinin verilməsini istənməsi vəzifələri qoyulub. Ağdam rayonu Mexaniki Suvarma İdarəsinin rəisi Hafiz Əzizadə rayonun işğaldan azad olunmuş Novruzlu kəndində xidməti vəzifəsini yerinə yetirərkən minaya düşüb. Hadisə nəticəsində idarə rəisi ağır xəsarətlərlə xəstəxanaya yerləşdirilib, hazırda onun vəziyyəti ağır olaraq qiymətləndirilir. Bugün ümumi təhsil müəssisələrinin pedaqoji və texniki heyəti üçün vaksinasiya prosesinə başlanılıb. Bu barədə Təhsil Nazirliyi və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin birgə yaydığı məlumatda deyilir. Birinci növbədə yaşı 50 və daha yuxarı olan pedaqoji və texniki heyətin vaksinasiyasına start verilib. Vaksinasiya üçün Bakı şəhərində yerləşən ümumi təhsil müəssisələrində 10 peyvənd məntəqəsi yaradılıb. Bu arada Bakının Qaradağ rayonunda yerləşən 106 nömrəli məktəb, müəllim və şagirdlər arasında koronavirus xəstəliyinin yayılması səbəbindən bağlanıb. Belə ki, orta məktəbdə 2 laborant, 1 nəfər uşaq birliyi təşkilatı rəhbəri və 1 direktor müavininin COVID-19 testi pozitiv çıxıb. Məktəbin fəaliyyəti 7 günlük müddətinə təxirə salınıb və dərslərin distant formada tədris olunması qərarı alınıb. 2020-ci ildə COVID-19-la mübarizəyə xərclənən 2 milyard manat vəsaitlə bağlı yoxlama aparılır. Bu barədə Hesablama Palatasının sədri Vüqar Gülməmmədov məlumat verib. O deyib ki, həmin tədbirlər üçün icra edilmiş vəsaitlərin auditinin keçirilməsi aktual məsələlərdən biridir. Bu baxımdan Hesablama Palatasının 2020-ci ilin dekabr ayında təsdiq edilmiş cari ilin iş planına pandemiyanın təsirləri ilə mübarizə istiqamətində icra edilmiş vəsaitlərin auditi üzrə tədbirlər daxil edilib. Hazırda bu istiqamətdə nəzarət tədbiri həyata keçirilir. 2020-ci il dövlət büdcəsindən koronavirus pandemiyası ilə mübarizə tədbirlərinə 1 milyard 985,6 milyon manat vəsait xərclənib. Ermənistanda vəziyyət günü gündən gərginləşir, etiraz aksiyaları səngimək bilmir, hökumət isə yaranmış gərginliklə əlaqədar təhlükəsizlik tədbirlərini artırıb. Hökumət binasının qarşısına daxili qoşunların bölmələri yerləşdirilib. Hakimiyyət xəbərdarlıq edir ki, müxalifətin bugünə təyin olunmuş mitingi zamanı təxribat gözlənilir. Ermənistan parlamentinin eyvanlarına isə snayperlər yerləşdirilib. Bu arada məlumatlara görə Ermənistan hakimiyyəti baş qərargah rəisi Onik Kasparyanı həbs etməyə hazırlaşır. Bu haqda Nur portalı məlumat yayıb. İddialara görə generala qarşı artıq cinayət işi də qaldırılıb. Onik Kasparyan isə növbəti bəyanatla çıxış edərək bildirmişdi ki, öz postunu tərk etməyə hazırlaşmır və məsələnin Konstitusiya Məhkəməsində müzakirəsini gözləyir. Xatırladaq ki, Ermənistan prezidenti Armen Sarkisyan Onik Kasparyanın vəzifəsindən azad edilməsinə dair başnazirin təqdimatını ikinci dəfə təsdiqləməyib və məsələni Konstitusiya Məhkəməsinə yönləndirib.
Bu arada bugün Oni Kasparyanla Ermənistan Prezidenti Armin Sarkisyan arasında görüş olub. Onlar son hadisələr nəticəsində yaranmış gərgin vəziyyəti müzakirə ediblər. Prezident deyib ki, qəbul edilən qərarlardan asılı olmayaraq ölkənin təhlükəsizliyi və sabitliyi birinci dərəcəli əhəmiyyətə malikdir. O həmçinin əlavə edib ki, silahlı qüvvələr hamının diqqət mərkəzində olmalıdır və ordu daim onun diqqət mərkəzində olacaq. İraqda ABŞ hərbiçilərinin olduğu hərbi bazaya hücum olub. Hərbi bazaya kimliyi hələ ki məlum olmayan qüvvələr tərəfindən 10 raket atılıb. İraqın qərbindəki Əl-Ənbar əyalətində yerləşən Eynül Əsəd bazasına edilən hücum nəticəsində ölən və yaralananlar barədə dəqiq məlumat yoxdur. Xatırladaq ki, Eynül Əsəd ABŞ-ın rəhbərlik etdiyi Beynəlxalq Antiterror Koalisiyası ordusunun İraqda qalan sonuncu hərbi bazasıdır. Bax belə, bugünlük və bu saatlık bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.